Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiye'de həlak olan tələbənin başdaşı tənqid olundu. Türkiye'de baş vermiş zəlzələdə həlak olan azərbaycanlı tələbə Gündüz Nəzərzadənin başdaşı müzakirələrə səbəb olub. Buta, TV Yeni Press azda istinadən xəbər verir ki, Di Nəzərzadənin məzarı üzərində onun şəhid olduğu qeyd edilib. Bu, sosial şəbəkə istifadəçiləri arasında tənqidlə qarşılanıb. Bildirilib ki, dağıntılar altında qalaraq dünyasının dəyişən biri şəhid statusunu daşıya bilməz. Buta, TV-də reklam yerləşdir, milyonlar səni tanısın. Qeyd edək ki, Malatya şəhərindəki İnönü Universitetində təhsil alan azərbaycanlı tələbələrin meyitləri uzun müddətli axtarışdan sonra fevralın 14-ü tarixində tapılıb.